Keçmiş zamanlarda bir zaman oğlan daim öz kasıblığından şikayet edərdi. Ah, kəş elə mənim də böyük dövlətim olaydı. Onda mən də hamı kimi deyib, gülüb, yaşayardım, deyə o həmişə giləylənirdi. Bir gün qoca bir daş yonan onun evinin yanından keçəndə həmin zaman oğlanın sözlərini eşitdi və dayanıb həmin zaman oğlan dedi, sən nə üçün şikayətlənirsən? Sən ki, böyük dövlət sahibisən. Mən böyük dövlət sahibiyəm, deyə oğlan təəccübləndi. Bəs hanı? Həmin qoca daş yonan cavan oğlana deyir, sənin gözlərin, sən bir gözün əvəzinə nə almaq istərdin? Deyə həmin daş yonan cavan oğlandan soruşur. Sən nə danışırsan? Deyə oğlan təşvişlə qoca daş yonandan soruşur. Mən gözümü heç bir xəzinəyə qızla satmaram. Yaxşı, deyə həmin qoca daş yonan sözünə davam edir. Onda gəl əllərini kəsək. Əvəzində sənə çoxlu qızıl verərəm, deyir. Yox, mən əlimi heç bir qızla, xəzinəyə, pula satmaram, deyir cavan oğlan. Qoca daş yonan deyir. Bax, indi sən görürsən ki, necə dövlət sahibisən, bəs nə üçün şikayətlənirsən? Mənə inan. İnsan üçün ən böyük dövlət, qüvvət və sağlamlıqdır. Bunları heç bir pulla, xəzinə ilə, qızılla almaq olmaz. Bunu deyib, qoca daş yonan öz yolu ilə getdi.